Salamlar. Orta məktəb şagirdləri üçün təşkil olunmuş sürətli kimya kursumuzun növbəti video çarxına xoş gəldiniz. Bu videoda haqqında danışacağımız mövzu dövri qanun və dövri sistemdir. Əslində, ümumiyyətlə, dövri qanun və atomun quruluşu bəhsi üzrə 3 fərqli video çarxı hazırlanır. Bunlardan birincisi hal-hazırda izlədiyiniz dövri qanun və dövri sistem video çarxıdır. Bu video çarxda biz dövrü sistem cədvəlinin yaranma tarixi və onun quruluşunu nəzərdən keçiririk. İkinci videomuzda atomun və ionun fərqini və atomların quruluşunu izah etməyə çalışacaq. Üçüncü videomuz isə sırf kvant ədədlərinə və atomun kvant modelinə həsr olunur. Bu videoların hər üçünü izlədikdən sonra qarşınıza çıxa biləcək istənilən tapşırığı həll edə biləcəksiniz. Bu videonun planı ilə tanış olaq. İlk olarak dövri qanunun müasir tərifini verəcəyik və onun Mendeleyev tərəfindən verilmiş ilkin tərifdən fərqini aydınlaşdırmağa çalışacaq. Dövri qanunun ifadə üsulları, hansı ki qeyd etdiyimiz kimi dövri qanunu ifadə edən 600-ə yaxın cədvəl və ya qrafik var idi, bunlar haqqında qısa məlumat verəcəyik, təbii ki hamısı haqqında yox. Qısa dövrlü cədvəllə tam ətraflı tanış olacaq, çünki hal-hazırda biz orta məktəblərimizdə qısa dövrlü cədvəl istifadə edirik. Bütün dünyada uzun dövrlü cədvəl məşhur və populyar olsa da biz hələ də qısa dövrlü cədvəli istifadə etməkdə davam edirik. Dövrlər və qruplar üzrə xassə dəyişikliklərini nəzərdən keçirəcəyik. Yəni, hansı xassə dövr üzrə, hansı xassə qrup üzrə necə dəyişir, bu haqda danışacaq. Və nəhayət, qrup üzrə oksigenli və hidrogenli birləşmələrdən danışacaq. Yəni, cədvəlin aşağı hissəsində yazılan RO tipli birləşmələr, yəni oksigenlə R elementin birləşməsinin nə mənaya gəldiyini aydınlaşdıracaq və həmçinin hidrogenli birləşmələrin mənasını izah etməyə çalışacaq. İstəyirsiniz, çox uzatmadan başlayaq ilk slaydımızla. Dövri qanunun müasir tərifi dedikdə ilk öncə onun öncəki tərifini nəzərə alaq. Yəni, dövri qanunun ilk dəfə olaraq verildiyi zaman Mendeleyev qeyd edirdi ki, kimyəvi elementlər, eləcə də onların əmələ gətirdiyi bəsit və mürəkkəb maddələrin forma və xassələri onların atom çəkilərinin artmasından dövri sürətdə asılıdır. Gördüyünüz kimi bu tərifdə atom çəkisi anlayışı istifadə olunur. Hal-hazırda isə atom çəkisi anlayışı, çəki anlayışı atoma aid edilmir və orada biz atom kütləsindən danışırıq. Kütlə ilə çəkinin fərqini fizika kursundan siz yəqin ki bilirsiniz. Burada bizə maraqlı olan Mozli qanunudur. Çünki əslində dövri qanunu ifadə edən əsas təməl qanun Mozli qanunudur. Çünki deyir ki, Mozli qanunu kimyəvi elementlər eləcə də onların əmələ gətirdiyi bəsit və mürəkkəb maddələrin xassələri elementlərin nüvə yükünün artmasından dövri sürətdə asılıdır. Mendeleyev tərəfindən verilmiş qanundan fərqi kütlənin yox, nüvə yükünün vacib olduğunu qeyd etməsidir. Həqiqətən də belədir. Yəni elementin xassəsinə təsir edən söhbət kimyəvi xassədən gedir. Onun kütləsi deyil, nüvəsinin yüküdür. Təbii ki, kütlə də təsir edir. Kütlə fiziki xassələrdə fərqə səbəb olur. Məsələn, elementin izotopları bir-birindən ərimə və qaynama temperaturlarına görə fərqlənirlər. Bu haqqda da biz izotoplar bəhsində məlumat verəcəyik. Və bu şəxsdə, şəkildə gördüyünüz bu şəxsdə təbii ki, Mozlidir və dövrü qanunun müasir tərifi Mozlinin adı ilə adlandırılır. Mozlinin işləri ilə maraqlanın, çünki atomun spektr xətlərinin tədqiqi ilə bu nəticəyə gəlmişdi Mozli. Bu da təbii ki, sizin üçün çox maraqlı bir dərsdənkənar fəaliyyət ola bilər. Dövrü qanunun ifadə üsullarına keçirik. Deməli, burada bizim əsas qeyd etməli olduğumuz bu 4 şəxsin işləridir. Təbii ki, bundan əvvəl də dövrü qanunu haqqında müəyyən sözlər deyilmişdi. Yəni, daha ibtidai anlayışlar da var idi. Amma ən məşhuru, ən populyarı və belə deyək, bizim müasir dövrü sistemin cədvəlinin içərisində görə bildiyimiz, izlərini görə bildiyimiz şəxslər bunlardır. İlk öncə gəlin De Bruyne-i nəzərdən keçirək və De Bruyne nə iş görmüşdü? De Bruyne elementlərin üçlü qruplarını, yəni onun deyimi ilə desək, triadaları müəyyənləşdirmişdi. Triada nə idi? Xassəsinə görə bir-birinə oxşar olan elementlər qrupu idi. Məsələn, burada cədvəl 5-1-i nəzərdən keçiririk. Orada fikir verin, azot, fosfor və arseni müəyyən etmişdi. Sonra kalsium, stronsium və bariumu, xlor, brom və yodu müəyyən etmişdi. Və bu üçlü qrupları qeyd etmişdi ki, yəni bu qruplardakı elementlər xassəcə bir-birinə oxşuyurlar. Və biz davam edirik. Nulensin oktav qaydasına gəlirik. Nulens tərəfindən verilmiş oktav qaydasında isə elementlərin üçlü deyil, 8-li qrupları nəzərdən keçirilir. Baxın, burada elementləri saydığınız zaman hidrogen, flor, xlor, burada kobalt və nikel bir yerdə verilib, brom, paladium, yod, bir də platin və iridium birlikdədir. Bu 8 element burada yerləşir və bu 8-li qrup adlandırılır. Yəni elementlərin 8 müxtəlif fərqli elementin eyni bir xassə göstərməsi burada 8-li qrupdur. Və həmçinin
burada qeyd olunmalı olan məqam ondan ibarətdir ki, əslində o dövrdə artıq elementlər arasında müəyyən bir əlaqənin olduğunu görürdülər. Məsələn, De Bruyne də görürdü bunu, Nulens də görürdü. Lakin ümumi mənzərəni görmək bunların heç birinə nəsib olmadı. Ümumi mənzərəni ilk dəfə görən təbii ki Lottermeier oldu. Lottermeier əslində bu Lottermeier'in deyimindən bir qədər uzaqdır. Sadəcə bunu qeyd etmək vacibdir. Baxın, burada biz nə görürük? Relative atomic mass var, yəni nisbi atom kütləsi var. Burada artır, sıfırdan 100'ə doğru değişir. Burada isə atomic volume var. Deməli, kub santimetr per mol ilə verilir. Burada nəyi qeyd etmək lazımdır? Baxın, deməli, bu zigzaga fikir verin. Burada bir fluctuation var, yəni necə deyirlər? Yuxarı aşağı, yəni zigzag var burada bir növ. Deməli, kütlə mütəmadi olaraq artsa da, atomun həcmində dəyişiklik qəribədir. Fikir verirsinizmi? Əvvəl həcm artır, sonra azalır, sonra təzdən artır, sonra təzdən azalır və yenə də artır. Və hər dəfə, hər bir öncəki pik sonraki pikdən geri qalır. Yəni birinci pik təsəvvür edin ki, 10 ilə 20-nin arasındadır. İkinci pik 20 ilə 30-un arasında yerləşir. Üçüncü pik isə 40 ilə 50-nin arasında yerləşir. Dördüncü pikə fikir verin, 50-60 arasındadır. Bunun nə demək olduğunu bu dəqiqə sizə izah etmək fikrim yoxdur. Bunu onsuz da biz elementlərin xassə dəyişikliklərindən danışanda qeyd edəcəm. Lakin xahiş edirəm, o hissəyə çatdığınız zaman qayıdıb videonun bu hissəsində bu sxemi də nəzərdən keçirin. Çünki orada onun izahını verməyə çalışacaq. İndi bizdə bir də Lottermeier'in nə iş gördüyü var. Əslində Lottermeier mahiyyət etibarı ilə Mendeleyevə bənzər bir iş görmüşdü. Yəni cədvəlin ilkin variantını, ilkin prototipini hazırlamışdı. Lakin Mendeleyevdən fərqli olaraq Lottermeier orada deməli öncə görmələri verə bilməmişdi. Mendeleyevin cədvəlində bir çox öncə görmələr var. Yəni bir çox elementin atom kütlələri və xassələri əvvəlcədən xəbər verilir. Amma Lottermeier'in cədvəlində belə bir şey yox idi. Ona görə də biz dövri sistem cədvəlini məhz Mendeleyevin adı ilə bağlayırıq, Lottermeier'in deyil. Təbii ki, qərb mətbuatına baxdığınız zaman, yəni qərb ədəbiyyatına baxdığınız zaman onlar Lottermeier'ə daha çox üstünlük verirlər, amma Mendeleyevin şəksiz cədvəlin yaratıcısı olduğu yenə də danılmır. Bu da Mendeleyev tərəfindən verilmiş dövri sistem cədvəlinin ilkin variantıdır. İndikindən çox uzaqdır. Bəli, sizinlə razıyam. Yəni hidrogen, litium burada yerləşmişdi və s. və s. Bu Mendeleyevin ilkin müəyyən etdiyi bir forma idi, bir ardıcıllığı idi. Və ondan sonra təbii ki, bugün istifadə etdiyimiz dövri sistem cədvəli formalaşmış oldu. Biz isə bu dövri sistem cədvəli ilə tanış oluruq. Bu arada bizim tanış olmağa çalışdığımız dövri sistem cədvəli qısa dövrlü dövri sistem cədvəlidir. Niyə belə adlandırıldığına fikir verək? Deməli, dövri sistem cədvəlinin bir neçə variantı var. Biz qeyd etdik ki, az öncə dövri qanunu ifadə edən 600-ə yaxın cədvəl, qrafik və təsvir mövcuddur. Bunların içərisində ən geniş tətbiq olunanları böyük dövrlü və kiçik dövrlü dövri sistem cədvəllərdir. Böyük dövrlü dövri sistem cədvəli bizim cədvəldən fərqli olaraq daha uzundur. Niyə belə uzun olur? Bunun səbəbini izah eləyək. Baxın, təsəvvür edin ki, biz bu hissəyə baxırıq cədvəlin 4-cü dövrə. Burada kalium, kalsium, skandium, titan, vanadium, xrom, mangan, dəmir, kobalt, nikel. Bitdi mi? Görürsünüz mü? Amma o birisi cədvəldə, yəni uzun dövrlü cədvəldə bitmir. Yəni gələn mis və sink elementləri bunların arxasından düzülür və cədvəl bizim hazırda işlətdiyimiz cədvəldən daha uzun olur. Yəni bu uzun dövrlü cədvəldəki təbii ki tapılmayan bir şey deyil. Onu da tapıb özünüz baxa bilərsiniz. Və imkan olsa mən növbəti video çarxa həmin uzun dövrlü cədvəli yerləşdirərəm. Siz də oradan izləyərsiniz. Orta məktəb kimya kabinetlərində bu cədvəl olduğu üçün biz də məcburuq bu cədvəlin quruluşu ilə tanış olaq. Dövri sistem cədvəlində qruplar və dövrlər fərqləndirilir. Dövri sistem cədvəlində 8 qrup yerləşir. Qruplar deməli rum rəqəmləri ilə işarə olunur və 1-dən 8-ə qədər bu hissədə yuxarıda gördüyünüz kimi düzülürlər. Burada A və B-ni qeyd etmək istərdim. Qruplar özləri iki yerə bölünür. Əsas yarım qruplar, yəni A yarım qrupları və əlavə yarım qruplar, yəni B yarım qrupları. Hər bir əsas və əlavə yarım qrup eyni qrupun daxilində yerləşir. Necə fərqlənirlər? Əsas yarım qrup elementləri qırmızı və sarı xanalardan ibarət olur. Əlavə yarım qrup elementləri isə mavi, yəni göy rəngli xanalardan ibarət olur. Baxın, burada fikir verək. Birinci qrupa hidrogen, litium, natrium, kalium. Sonra misi buraxırıq, mis qaldı. Ribidium, gümüş qalır. Sezium və fransium elementləri əsas yarım qrupu təşkil edir. Və mis, gümüş və qızıl elementləri isə əlavə yarım qrupu, yəni B ilə işarə olunan yarım qrupu təşkil edir. Yəni biz burada 3 cür danışa bilərik qrup haqqında. Ümumiyyətlə birinci qrup dediyimiz zaman əsas əlavəni ayırmırıq.
İfadə olaraq birinci grup elementləri dediyimiz zaman hamısı içindədir. Birinci qrupun əsas yanım qrupu dediyimiz zaman qırmızı xanaları. Üçüncü qrupda isə analoji olaraq sarı xanaları nəzərdə tuturuq. Fikir verin, bor, alüminium, qalium, indium, talium. Lakin əlavə yarım qrup dediyimiz zaman bütün qrupların D xanal elementlərini, yəni bu göy rənglə verilmiş elementləri nəzərdə tuturuq. Bu da bizim əsas və əlavə yarım qrupların fərqidir. Bir de dövr sistem cədvəlində dövr var. Dövrü atomun quruluşu ilə ilk öncə əlaqələndirmək istərdim. Biz atomu bir soğana bənzətsək, təbii ki, çox belə ironik bənzətmədir, amma ən yaxşı variant hələ ki oldu. Soğan necə ki qabıqlardan, yəni qatlardan, katman dediyimiz o təbəqələrdən ibarətdirsə, bizim atomun da daxilində elə təbəqələr var. Yəni içərdən çölə doğru böyüyən və get-get elektron tutumu artan təbəqələr mövcuddur. Bu təbəqələrin sayını dövrlərlə ifadə eləmək olar. Lakin yenə deyirəm, bu heç də ideal bənzətmə deyil, arada fərq çoxdur, lakin belə başa düşmək yararlıdır. Baxın, təsəvvür edin ki, biz ikinci dövrün bir elementindən danışdığımız zaman onun atomun iki təbəqədən ibarət olduğunu, yəni elektronlarının iki təbəqədə yerləşdiyini qeyd etməliyik. Üçüncü dövrdə yerləşən bir elementin atomunda üç təbəqə var. Dövrlər həmin o təbəqələrin sayını göstərir və hal-hazırda atomlarda müəyyən olunmuş 7 fərqli təbəqə mövcuddur. Dövrlər başlayırlar qələvi metalla, qrupların adlarını qeyd eləyəcək bu arada. Birinci qrupun elementlərinə qələvi metallar deyirdik, ikinci qrupun elementlərinə qələvi torpaq metallar deyirik, yenə də söhbət əsas yarım qrup elementlərindən gedir, bunu nəzərə alaq. Üçüncü qrupun xüsusi bir adı yoxdur, bor yarım qrupu deyirik. Dördüncü qrupa karbon yarım qrupu, beşinci qrupa azot yarım qrupu, altıncı qrupa oksigen yarım qrupu da deyirlər, amma xalkogenlər də bunlara verilmiş bir addır. Çünki xalkogen sözünün mənası filiz əmələ gətirən deməkdir. Bu elementlər də filiz əmələ gətirdikləri üçün əksərən xalkogenlər adını alıblar. Və 7-ci qrup elementləri halogendir, 8-ci qrupun elementləri isə nəcib qazlardır, yəni təsirsiz qazlardır. Ona görə də dövrün tərifini verərkən deyirik ki, qələvi metalla başlayıb nəcib qazla qurtaran üfüqü düzülmüş elementlər sırası dövrdür. Yəni dövr başlayır qələvi metalla, dövr qurtarır nəcib qazla. Baxın, bu hissədə mis sizi çaşdırmasın. Dövr misdən başlamır. 4-cü dövrə baxın, xahiş edirəm. Dövr, bax, burada kaliumdan başlayır. Kaliumdan başlayan dövr uzanır, gəlir, misi də içərisinə alaraq gedib kriptonda qutarır. Ona görə də dövrləri iki yerə bölürük. Qısa dövrlərimiz və uzun dövrlərimiz. Qısa dövr dediyimiz yalnız bir sıradan ibarət olan dövrlərdir. Baxın, burada sıraları görürsünüzmü? Cədvəlin yuxarı hissəsində sıralar düzülüb, birdən ona qədər. Qısa dövrlərimiz bir sıradan ibarət olur. Burada elementlərə fikir verin, bir sıra üzərindədirlər. Uzun dövrlərimiz isə iki sıradan. Məsələn, 4-cü dövrə baxın, iki sıra var burada. Həm 4-cü sıranı götürür, həm də 5-ci sıranı. Ona görə də dövrlər qısa və uzun dövr olmaqla iki yerə ayrılırlar. Bundan başqa bir də dövrlərdə element saylarını bilmək faydalıdır. 1-ci dövrdə 2 element var, 2-ci dövrdə 8 element, 3-cü dövrdə yenə 8 element, 4-cü dövrdə 18 elementimiz, 5-ci dövrdə yenə 18 element, 6-cı dövrdə 32 elementimiz var, 7-ci dövrdə isə 23 elementimiz var. 7-ci dövr natamam dövrdür, 1-ci, 2-ci və 3-cü dövrlərimiz isə qısa dövrlərdir. Qalan deməli 4, 5 və 6-cı dövrlərimiz isə uzun dövrlərdir. Bu şəkildə dövrlər haqqında da danışmış olduq. Sonra sıralar. Sıralar az öncə qeyd etdiyimiz kimi 1-dən 10-a qədər düzülür və hər bir dövrün daxili quruluşunu müəyyən etməyə imkan verir. Yəni, böyük və kiçik dövrləri fərqləndirərkən sıralardan istifadə edirik. Və tərifdə də o öz əksini tapmışdı. Dedik ki, böyük dövrlər 2 sıradan, kiçik dövrlər isə 1 sıradan ibarət olur. Və bəzi dövr sistem cədvəllərində sıra verilmir. Yəni, sıra verilməyə də bilir. Bu, elə də bir qeyri-adi bir xəbər deyil. Cədvəlimizin aşağı hissəsində isə bizim lantanoidlərimiz və aktinoidlərimiz var. Bunlar niyə lantanoid və aktinoid adlandırılır? Zəhmət olmasa 57-ci xanaya baxaq. Bax, burada bir lantan elementi var. Lantandan sonra gələn 14 element xassəsinə görə lantana oxşadığı üçün, yəni lantanla bənzərlik göstərdiyi üçün onları lantanoid adlandırıblar və cədvəldən çıxarıblar. Cədvəldən çıxarma məqsədi tam estetik bir məsələdir. Çünki onlar cədvəlin içərisində qalsaydılar, cədvəlin forması pozulurdu. Ona görə də biz onları yığdıq cədvəlin aşağı hissəsinə. Analoji olaraq, aktiniumdan, yəni 89-cu elementdən sonra gələn 14 elementdə
xassəsinə görə aktiniuma oxşadıqları üçün, bənzədikləri üçün onları aktinoidlər adlandırırıq. Oksigenli birləşmələrin immun formullarını hər bir qrupun aşağı hissəsində görə bilirsiniz. Baxın, birinci qrupun elementlərinin oksigenli birləşmələri R2O ilə, ikinci qrupda RO ilə, üçüncü qrupda R2O3 ilə, dördüncü qrupda RO2, beşinci qrupda R2O5, altıncı qrupda RO3, yedinci qrupda R2O7, səkizinci qrupda isə əsasən, yəni burada istisna hallar var, RO4 ilə göstərilir. Burada bir də qeyd etməli olduğumuz, burada valentlik əsasən formulun çıxarılması mövzusunu yada salmağınızdır. Bu formulların hamısı valentlikdən çıxarılıb. Məsələn, təsəvvür edin ki, 3-cü qrup elementini götürüb bu R-in yerinə qoyduğunuz zaman R elementi 3 valentli olduğu üçün oksigenə 3 indeks daxil olur və oksigen də 2 belə deyək, valentli olduğu üçün R-in indeksi 2 olur. Bu da bu şəkildə qeyd etdik bunları və bizdə nə var? Uçucu hidrogenli birləşmələrin ümumi formulları. Baxın, hidrogenli birləşmələrdən danışarkən birinci, ikinci, üçüncü qrupun aşağı hissəsinin boş olduğunu qeyd etməliyik. Niyə? Onların da hidrogenli birləşmələri var, təbii ki. Amma onlar uçucu deyil. Çünki orada yalnız metallar yerləşir. Qrupun içərisində baxsanız görərsiniz bunu. Və bu metalların hidrogenli birləşmələri uçucu olmadığı üçün onların uçucu hidrogenli birləşmə əmələ gətirmə qabiliyyəti yox hesab olunur. Lakin dördüncü qrupdan başlayaraq uçucu hidrogenli birləşmələr var və onlar cədvəldə yer alır. 8-ci qrupda yenə də uçucu hidrogenli birləşmə yoxdur. İki səbəbdən. Bir, qrupun əsas yarım qrupunda nəcib qazlar yerləşir. Onlar ümumiyyətlə hidrogenli birləşmə əmələ gətirmir deyirəm, amma yenə də burada mötərizə açmaq istəyirəm. Son elmi araşdırmalar demək istəyirəm. Amma əsasən əmələ gətirmirlər. Və burada bir də bizim nəyimiz var? Qalan bütün elementlərimiz isə metallardır. Metallar da hidrogenlə birləşmə əmələ gətirirlər və onlar uçucu olmadığı üçün bu xana yenə də boş olaraq qalır. Bir də bu cədvəldə qeyd olunmayan bir şey demək istəyirəm. Deməli, S elementlər, P elementlər və D elementlər var. O bizi cədvəllərdə görə bilərsiniz. Qırmızı rənglə göstərilən xanalarımız S elementləridir. Sarı rənglə göstərilən xanalarımız P elementləridir. Mavi rənglə göstərilən xanalarımız D elementləri. Aşağı hissədə göstərilən xanalarımız isə F elementləridir. Əslində, mahiyyət etibarilə rənglərin dəyişdirilməsinin bir əhəmiyyəti yoxdur. Yəni, siz götürüb qırmızının sarı ilə ya da sarının, belə deyək də, qara ilə dəyişdirə bilərsiniz misal üçün. Sadəcə o identifikasiyanı kənarda düzgün göstərmək lazımdır. Bizim başımıza gəlmişdi orta məktəb kitablarının birində hansı sinif olduğunu demirəm. Biz görürdük ki, cədvəlin bu hissəsində, yəni birinci, ikinci qrupda qırmızı və sarı xanaların yeri qarışdırılmışdı. Yəni sarıya, qırmızı və göy xanaların yeri qarışdırılmışdı və qırmızı xanalar üstünü təşkil edirdi. Belə. Davam edirik biz növbəti slaydımızla. Dövrlər və qruplar üzrə xassə dəyişikliklərini nəzərdən keçiririk. Burada ilk öncə fikir verin. Qruplar üzrə atom radiusunun necə böyüdüyünə fikir verin. Baxın, hidrogendən başlayaraq litium, natrium, kalium, ribidium və sezium. Bunu izah edək. Niyə burada atom radiusu böyüyür? Çünki mən az öncə dedim ki, biz atomu soğan kimi təsəvvür etsək əgər, bu zaman atomun nüvəsindən çölə doğru elektron təbəqələri yerləşir. Və bu təbəqələrin hər biri mənfi yüklüdür. Təbii ki, mənfi yüklü təbəqələr bir-birini itələyəcək. Yəni, təbəqələr arasında müəyyən bir boşluq qalmalıdır. Ona görə də təbəqə sayı artdıqca atomun həcmində çox kəskin dəyişiklik müşahidə olunur. Baxırsınızmı? Yəni, 1-dən 6-ya qədər çıxana qədər, yəni 1-dən 6-ya keçənə qədər biz atomun həcmində demək olar ki, bir 10 dəfəyə yaxın artım müşahidə edirik. Çox kəskin bir artımdır bu. Bunun da səbəbi həmin o yaranan yeni elektron təbəqələrinin bir-birini itələməsidir. Yəni, atomu böyüdürlər. Bir növ belə başa düşək. Və bir də dövrlərə fikir verək. Məsələn, bunu ən yaxşı biz 4-cü dövrdə görə bilərik. Kalium, kalsium, skandium, titan ardıcılığına baxdığımız zaman radiusun kiçildiyini görürük. Amma, qrupdan fərqli olaraq orada radius nisbətən az kiçilir. Fikir verin, fərqi özünüz hiss edirsiniz. Burada daha az kiçilmə var. Və bunun səbəbi nə ilə bağlıdır? Bu kiçilmənin səbəbi nədir? Təsəvvür edin ki, məsələn, yuxarıdan izah edək bunu. Litiumun 3 elektronu var və nüvədə də 3 protonu var. 3 elektron 3 protonu cəzb edir. 3-ün 3-ə. Bir də gəlin analoji olaraq flora baxaq. Florun nüvədə 9 protonu var və çöldə 9 elektronu var.
Burada isə 9-9 cəlb edir. Aydın məsələdir ki, təbəqə dəyişmədiyi üçün biz dedik axı dövrdə təbəqə eyni qalır. Təbəqə dəyişmədiyi üçün 3-ün 3-ü cəzb etdiyi qüvvə zəif olur, 9-un 9-u cəzb etdiyi qüvvə isə güclü olur. Yəni bu atomun sıxılmasına səbəb olur. Yəni atom bir balaca kipləşir. Contraction dediyimiz, yəni sıxılma hadisəsi baş verir atomda. Və bu sıxılma hadisəsi kiçik dövrlərdə nisbətən tez baş verir, yəni daha tez nəzərə çarpır, böyük dövrlərdə isə bir qədər gecikir. Gecikmə səbəbi dövrün limitlərinin çox olmasıdır. Bu arada, baxın, bu uzun dövrlü bir dövr sistem cədvəldir, bir modeldir. Burada fikir verirsinizmi? Qısa dövrlü cədvəldə litiumdan flora getdikcə radiusun tez bir şəkildə dəyişməsini görə bilirsiniz. Amma kaliumdan, misal üçün 4-cü dövrdə, kaliumdan broma getdiyimiz zaman radiusun dəyişməsi üçün 18 yox, birini çıxaq kənardadır, 17 elementin keçməsini gözləyirik. Yuxarıda isə analoji olaraq 7 elementin, bəli, 7 elementin dəyişməsini gözləyirdik. Ona görə də deyirik ki, qısa dövrlərdə radiusun dəyişməsi tez baş verir. Böyük dövrlərdə, yəni uzun dövrlərdə isə radiusun dəyişməsi bir qədər gecikir, bir qədər gec baş verir. Bunu aydınlaşdırdıqdan sonra gəlin xassələrlə fərdi şəkildə tanış olaq. Burada birinci nüvə yüküdür. Nüvə yükü nədir? Nüvə yükü nüvədə yerləşən protonların sayıdır, qısaca. Elementin sıra nömrəsinə uyğun gəlir. Yəni cədvəldə verilən sıra nömrəsi əslində elə elementin nüvəsinin yüküdür və içərdəki protonların sayıdır. Nüvə yükünün dəyişməsinə baxaq. Nüvə yükü hər iki istiqamətdə artır. Yəni qrup üzrə yuxarıdan aşağı doğru getdikcə də nüvə yükü artır. Fikir veririk. Burada rəqəmlər yoxdur təbii ki, bunlar kütlələrdir. Və dövr üzrə soldan sağa getdikcə də nüvə yükümüz artır. Sıra nömrə artdığı üçün. Atomun radiusu. Atom radiusu gördüyünüz kimi, az öncə danışdığımız kimi, qrupda yuxarıdan aşağı gəldikcə artır, dövrdə soldan sağa getdikcə kiçilir. Yəni şəkildə də bunu əyani şəkildə görə bilirsiniz. Və oksidləşdiricilik. Öncə oksidləşdiricilik nədir bunu izah edək. Oksidləşdiricilik elementin başqa elementdən özünə, daha doğrusu o elektromənfiliyə daha çox uyğun gəlir. Biz belə izah edək bunu. Oksidləşdiricilik dediyimiz zaman elementin reaksiyalarda elektron götürmə qabiliyyətidir. Yəni, əgər bir element oksidləşdiricidirsə, o qarşısındakı elementin elektronunu özünə cəzb edir. Bu cəhətdən elektromənfiliklə çox yaxındırlar. Oksidləşdiricilik necə dəyişir dövr üzrə? Baxın, qruplar üzrə yuxarıdan aşağı gəldikcə, elementlərin oksidləşdiricilik qabiliyyəti azalır. Səbəb nədir? Atomun radiusu böyüdükcə, nüvənin ən qıraqdakı, yəni atomun farthest edge dediyimiz, yəni son nöqtədə yerləşən elektronla rabitəsi zəifləyir. Bunun bir neçə səbəbi var. Birincisi, məsafə uzanır. Yəni təsəvvür edin ki, litiumun elektronu nüvəsinə daha yaxındır, söhbət çöldəki elektronla gedir. Sezyumda isə bu məsafə uzundur. Yəni daha çox məsafə var. İkincisi isə yaranan yeni elektron təbəqələri nüvənin cəzb etmə qüvvəsini pərdələyir. Yəni nüvə artıq çöldəki elektrona içərdəkilər kimi təsir eləyə bilmir. Və bu iki səbəbin birləşməsi nəticəsində çöldəki elektron çox sərbəstləşir və ona görə də onun itirilməsi halı daha asan müşahidə olunur. Oksidləşdiricilik isə bunun tam tərsi olduğu üçün qrupda yuxarıdan aşağı istiqamətində baxdıqda oksidləşdiriciliyin azaldığını görürük. Yəni, litium öz elektronlarını daha möhkəm saxladığı üçün daha yaxşı oksidləşdirici sayılır öz qrupunda, sezyum isə elektronlarını çox rahat itirdiyi üçün daha zəif oksidləşdirici sayılır. Amma dövrdə bu tərsinədir. Fikir verin, litium daha böyükdür, flor daha kiçikdir. Ona görə də litium flora nəzərən elektronlarını daha rahat itirir. Yəni, onun oksidləşdiricilik xüsusiyyəti flordan daha azdır. Flor isə bütün cədvəldə ən yüksək oksidləşdirici xassəyə malik olan elementdir. Baxın, radiusu da bunu təsdiq edir. Digər elementlərlə müqayisə etdiyimiz zaman bircə böyründəki iki element, heliumla neonun radiusları bundan daha kiçik olur, amma digər bütün elementlərin radiusundan bunun radiusu daha kiçikdir. Ona görə də ən güclü oksidləşdirici elementimiz, yəni elektron alan, birləşmələrdə özünə elektron götürən elementimiz flordur. Metallıq nədir? Metallıq reduksiya edicilikdir. Bəli, yəni loru dildə başa düşmək istəyirsinizsə, metallıq elektron vermə xüsusiyyətidir. Biz kimyada elementlərə baxdığımız zaman, əsasən oksidləşdiricilik və reduksiyacilik dediyimiz zaman metallıq və qeyri-metallıq ağlımıza gətiririk. Çünki əsasən metallar elektron verən olur, yəni reduksiya edici olur. Qeyri-metallar isə elektron alan olur, yəni oksidləşdirici olur.
Baxın, biz dedik ki, birinci grup elementleri yuxarıdan aşağı getdikcə elektronu çox rahat verirlər. Və deməli, reduksiyacilik xassələri artır və beləliklə onlar metallıq xassələrini daha əyani şəkildə ortaya qoymuş olurlar. Dövrlər üzrə soldan sağa getdikcə bu metallıq xassəsi get-gedə azalır və dövrün sonu artıq qeyri-metalla bitir. Fikir verin. Kalium, kalsiyum, skandium, titan, vanadium, xrom, mangan və hamısı metallardır. Dəmir, kobalt, nikel, mis, sink yenə də metallardır. Artıq qalium, germanium, arsen, selen, brom. Artıq keçdik hara? Qeyri-metallara. Yəni ki, dövrün ön hissəsində yerləşir metallar, dövrün son hissəsində yerləşir qeyri-metallar. Bu xassə dövrdə bu şəkildə dəyişir. Qrupda da yuxarıdan aşağı gəldikcə dediyimiz kimi metallı xassəsi artırdı. Qeyri-metallıq, az öncə qeyd etdiyimiz kimi, baxın burada bir xətt çəkilib, görürsünüz, ziqzaq şəkilində xanaları bölür. Bu xəttin sağ tərəfində, bəli, sağ tərəfində yerləşən elementlərimiz, burada üç bucaq var, bor, flor, astat üç bucağı. Bunun içərisində yerləşən elementlər təmiz, yəni qeyri-metallarımızdır. Sırf qeyri-metal sayılır onlar. Bu xəttə qədər yerləşən elementlər isə metallar və keçid elementləri dediyimiz, yəni metal-qeyri-metal qarışığı elementlərdir. Düzdür, biz öz cədvəlimizdə bu elementləri ayırt etmirik. Biz tam kəskin təsnifat aparırıq, ya metalsan, ya qeyri-metalsan deyə. Amma əslində orada keçid elementləri də xüsusi olaraq qeyd olunmalıdır. Çünki onlarda şəraitdən asılı olaraq metal və qeyri-metal xüsusiyyətləri görə bilirik. Bu arada onlar hansılardır? Cədvəldə bu xəttin düz ortasına düşənlər. Bu ziqzaq şəkildə olan xəttin düz ortasında yerləşən elementlərdir. Sonra elektromənfilik. Elektromənfilik haqqında biz növbəti slaytda danışacaq. Sadəcə elektromənfilik atomdan özünə elektron çəkmə xüsusiyyətdir. Yəni bir element atomu başqa element atomundan özünə elektron çəkə bilirsə, onun elektromənfiliyi daha yüksək hesab olunur. Yaxşı, bəs bizim cədvəldə bunu nəylə necə izah eləmək olar? Çox sadə, radiusundan. Radius böyüyürsə atomun elektron çəkmə xüsusiyyəti azalır. Çünki təsəvvür edin ki, əgər bir atom öz elektronlarına nəzarət edə bilmirsə, biz ondan başqa atomdan elektron çəkməyi necə gözləyə bilərik? Misal üçün, sezium heç öz elektronlarına nəzarət edə bilmir bu atom. Çöldəki elektronlar, valent şildəki elektronlardan söhbət gedir. Deməli, burada qruplarda isə, bu qruplar dedik, qrupun içərisində dövrlərdə isə elektromənfilik xüsusiyyəti get-gedə artır. Yəni, dövrün başında yerləşən bir element zəif elektromənfiliyə malikdir. Radius kiçildiyi üçün, öz elektronlarını daha möhkəm saxladıqları üçün onlar həm öz elektronlarını möhkəm saxlayırlar, həm də artıq qonşunun elektronuna müəyyən qədər tamah eləməyə başlayırlar və ona görə də gördüyünüz kimi elektromənfiliyə artır. Və cədvəl üzrə elektromənfiliyin pik qiyməti, bax bu iç elementdədir, azot, oksigen və florda. Bunların içərisində isə ən yüksək elektromənfilik qiyməti flordadır. Mən təbii ki, aktiv elementlərdən danışıram, nəcib qazları işin içinə qatmıram. İonlaşma enerjisi. İonlaşma enerjisi nədir? İonlaşma enerjisi tərif belədir ki, atomdan bir elektron qopararkən atomun sizdən tələb etdiyi enerjidir. Buna deyirik ionlaşma enerjisi. Yenə də aydın məsələdir ki, bu elektromənfiliklə eyni cür dəyişəcək. Misal üçün, təsəvvür edin, siz flordan elektron qoparmaq istəyirsiniz. Sizə elektron verərmi? Verər təbii ki, amma sizdən o qədər enerji tələb edəcək ki, heç elektronu almaq istəməyəcəksiniz. Aydın məsələdir. Bir də təsəvvür edin ki, siz seziumdan elektron istəyirsiniz. Yəni, belə necə deyirlər, istəmədən verir. Çünki radius o qədər böyükdür ki, heç elektronun harada olduğundan atomun özünün xəbəri yoxdur. Bu da ionlaşma enerjisi. İonlaşma enerjisi yenə də radiusla müqayisə oluna bilər və nüvə yükü ilə. Baxın, bu şəkildə bu analogiyanı beyninizdə otuzdurun ki, sonradan qarışmasınlar bir-birinə. Yəni, hər şeyin təməli, baxaq görək növbəti varmı? Deyəsən, yoxdur. Hər şeyin deməli, burada təməli atomun ölçüsü və nüvəsinin yüküdür. Yəni, hər şeyi bunlar təmin edir. Ölçünü təmin edəndə, əslində dolayısıyla ilə nüvə yüküdür dövrlərdə, qruplarda isə ölçünün artmasının səbəbi atomun həmin o təbəqələri, yəni shield dediyimiz o təbəqələrinin bir-birini əvəz etməsi idi. Növbəti slaydımızda biz qrup üzrə elementlərin oksigenli və hidrogenli birləşmələrini nəzərdən keçiririk. Baxın, mən cədvəli bir qədər kəsdim. Yəni, aşağı hissədəki baş oksidləri gətirdim. Elementlərin düz altına yerləşdirdim ki, biz əyanı olaraq görə bilək. Və dahası, belə bir şeylər də əlavə etdim bura.
İndi bunları nəzərdən keçirək. Baxın, baş oksidin formulu dedik ki, R2O deyil, əmi? R-in yerinə lityum qoyduğumuz zaman formul lityum 2O olur. Məsələn, R-in yerinə beryliumu qoyduğumuz zaman, ikinci qrupda keçmişik, artıq formul beryliumO olur. Fikir verin, R-in yerinə sadəcə qrup elementini qoyursunuz və formulu yazırsınız. Bu qədər sadə. Anlayıcı olaraq CO2, N2O5, SO3 və XLO2O7. Nəhayət RO4 formuluna da uyğun gələn osmiumu qoyduq və oldu osmium O4. Gəldik hidrogenli birləşmələrə. Baxın, boş xanaların biz yəni element deməyə formullarla doldurduq. Niyə? Çünki az öncə dediyim kimi bunların hidrogenli birləşmələri var. Lityumun da var, beryumun da, borun da hidrogenli birləşmələri mövcuddur. Lakin bu hidrogenli birləşmələr uçucu deyil. Ona görə də xana uçucu hidrogenli birləşmə istədiyi üçün boş qalır. Fikir verdiniz mi? Amma hamısının hidrogenli birləşmələri var və valentliyə uyğun bu formullar çıxır. Bir valentli hal üçün, iki valentli və üç valentli hal üçün. Və nəhayət, burada gördük, uçucu hidrogenli birləşmələrə misallardır. Karbon üçün CH4, azot üçün NH3, oksigen üçün su və flor üçün də hidrogen floriddir. Yenə də son xanamız gördüyünüz kimi boş qalır. Bu da mənim orada izah etdiyim səbəbdən idi. Videonun biraz önündə izah etmişdik. Nəhayət, baş oksidlərin quruluş formulları. Burada bilirəm, bəzi naruşeniyalarım var, bəzi kənara çıxmalarım, səhvlər də deyə bilərsiniz var. Çünki burada ion rabitəli molekulları mən xətlərlə göstərmişəm. Çünki mən özüm də bu şəkilləri haradansa tapıb götürmüşəm. Bilməlisiniz ki, metal-qeyri-metal arasında yaranan rabitələr ion rabitələrdir. Məsələn, bu lityumla oksigen arasında yaranan rabitə iondur. Bu arada, çox zaman testlərdə verilir sizə ki, baxın, bir slayt geri qaydım bunun üçün. Hansı elementlər arasında ion rabitə yarana bilər? Baxın, bilməlisiniz ki, ion rabitənin yarana bilməsi üçün elementlər elektromənfiliyinə görə bir-birindən kəskin fərqlənməlidir. Yəni, elementin biri qrupun başından götürülməlidir, ön hissəsindən. Biri isə qrupun sonundan götürülməlidir. Yəni, qrupun arxa hissəsindən, yəni son tərəfindən. Son deyirəm, sol demirəm, son tərəfindən götürülməlidir. Baxın, fikir verin burada. Tutaq ki, lityumla florun rabitəsi iondur. Çünki biri qrupun başındadır, biri qrupun son tərəfindədir. Amma, misal üçün, karbonla azotun ya da karbonla oksigenin rabitələri artıq ion deyil. Niyə? Çünki bunlar bir-birinə yaxındırlar. Elektromənfili fərqi o qədər nəzərə çarpan deyil. Fikrim çatır mı? Yəni, elementləri bir-birinə nə qədər uzaqlaşdırırsınızsa, rabitə yaranan elementləri, siz həmin rabitənin ionluq dərəcəsini bir o qədər yüksəldirsiniz. Və nəhayət gətirib elementləri eyni götürəndə, tutaq ki, azot-azot ya da karbon-karbon, artıq rabitə polar belə olmur, olur qeyri-polar kovalent rabitə. Burada qeyd etməli olduğumuz nə idi? Əslində, quruluş formullarını bilmək faydalıdır. Çünki kimyəvi rabitə bəhsində bundan bağlı tapışıqlarımız çıxacaq. Sizə məsləhətim odur ki, bu quruluş formullarını çəkməyi bilin. Yəni, misal üçün, tutaq ki, ikinci qrupdan beryliyum oksid burada verilib, siz maqneziyum oksidi çəkin. Yəni, çox sadədir, beryliyumu götürüb yerinə maqneziyum qoyacaqsınız. Ya da ki, misal üçün, bura gələk, karbon CO2 verilib burada. CO2-də karbonu götürün, yerinə silisium qoyun. Eyni formuldur. Burada bir şey qeyd edək, həmişə də qeyd etmişik. Deməli, elementə birləşən xətlərin sayı onun valentliyi ilə üst-üstə düşür. Misal üçün, beryliyum 2 valentlidir və 2-ci qrupda yerləşir. Ona görə də ona 2 xət birləşib. Bor 3-cü qrupda yerləşir, 3 valentlidir, ona 3 xət birləşir belə. Bir də azotdan danışmaq istəyərdim. Burada bir delokallaşmış rabitə var. Son dövrlərdə mən fikir verirəm, bu delokallaşmış rabitəni demək olar ki, gündəmdən çıxarıblar. Xüsusilə repetitor müəllimlərimiz də buna çox yer vermir, amma çox yerdə şagirdlərin qarşısına çıxır bu. Bu delokallaşmış rabitə nədir? 2-dən artıq atom arasında təsir göstərən, yəni mövcud olan rabitəyə delokallaşmış rabitə deyirik. Lokal rabitə oldu ki, yalnız 2 atoma aiddir. Misal üçün, hansısa, məsələn, beryliumla oksigenin rabitəsi lokaldır, çünki 2 atoma aiddir burada. Burada isə rabitə delokaldır. Yəni, 2-dən artıq element həmin rabitədən faydalanır bu cür başa düşək. Burada yaxşı, azotun valentliyi neçədir? Sadəcə xətlər saymanızı istəyirəm. 1, 2, 3, 3 mü? Yox, 3 deyil. Təbii ki, burada qırıq xətlər var. Hələsini 0,5 rabitə hesab etsəniz, bax, delokallaşma ona görə deyirik, rabitə tam deyil. Bunları toplayanda da 4 eləyir. Yəni, burada azotun
valentliyi 4'dür. Ve istisnanı vurgulayarak qeyd edirəm. Azot yerleşir dövri sistemin 5-ci grupunda, baxın burada, ama onun valentliyi 5 ola bilmir. Bunun səbəbi isə həyəcanlana bilməməsidir. Bu isə bizim növbəti dərsin mövzusudur. Nədir həyəcanlanma və valentli imkanının artırılması. Nəhayət, nə edəcəyinizi bilirsiniz, bəyənirsiniz. Bu, digər istifadəçilərin bu videonu görüb faydalanmaq üçün vacibdir. Şərh yaza bilərsiniz. Biz də imkan olduqca o şərhləri cavablandırarıq. Arzularınızı, istəklərinizi və s. paylaşmaq, ürəyiniz istəsə paylaşın. Və bir də quiz var, həmişə olur. Həmin quizi də işləyib, videoda əldə etdiyiniz biliyi yoxlaya bilərsiniz. Quiz videonun aşağısında, description saytında link kimi, sayt yəni bölməsində link kimi yerləşdirilmişdir. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun.